Adam gərək Allahın evinə gələndə islahat niyyətində gələ. Adam gərək Allahın evinə gələndə Allaha xatir insanlara xidmətə gələ. Özünün ki, məscid vəzifəsini yerinə yetirdi, namazını qıldı, duasını elədi, münacatını elədi, Allah qəbul eləsin. Amma gərək islahata xatir gələ. Ki, evindən çıxanda gələndə bir dənə məsələn, Həzrəti Peyğəmbərdən bir nəfərə bir hədis desin. Eybi yox, o namaza gəlməsin, özü bilər də Allah onu hidayət eləsə, sənin, mənim üzqaralarım bizim nə həddimizdə onu namazdan qaytaraq. Əgər Allah onu hidayət eləyəcəksə, yox, eləməyəcəksə, sənin, mənim həddim nədir? Kimsə bizi Allahın yoluna gətirir. Allah bu sözün Peyğəmbərə deyib ki, ya Rəsul, mənim hidayət elədiklərimi sən hidayətdən, yəni Peyğəmbərə bu cürdəsindən müraciət ki, yəni bir nəfər ki, əgər onun hidayəti yoxdur, Peyğəmbər hidayət olmuş, sənin sözün onu hidayət eləməz ki.